Salam əziz bacılarım, necəsiniz? İnşallah yaxşı olarsınız. Yağışlı, soyuqlu bir gündən hamınızı salamlayıram. Bir dən belə tortum var idi. Çəkib onu da sizinlə bir azca paylaşmaq istədim. Bilirsiniz də mənim kanalımda əsas izləyicilər tort üçün izləyən bacılarımdır, tort üçün gələn xanımlardır. Belə bir mastikadan qızlar tort hazırladım. 4 kilo yarım idi, 26-lıq. Qəlibdə yığdım. Belə Mercedes logolu tortumuz oldu. İstədim bunu da çəkim sizinlə paylaşım. Bu arada qızlar, tort sifariş vermək istəsəniz Instagram səhifəsini qoyuram. Oradan yazıb sifariş verə bilərsiniz. Keçək vlogumuza. Yenə fikirləşirdim ki, axşama nə pişirim? Standart ev xanımlarının ən böyük problemi olan bu sual. Dün ağlıma gəldi ki, evdə şabalıt var, turşu da var, əlik də var. Yaxşısı bunu gətirim, aş eləyim, hamı da xoşlayır. Sevəsi də yeyirlər, dedim, elə gətirim, biraz eləyim. Hamısından yaxşısı odur. Ətim də sümüklü deyil, belə can ətidir. Bu tərəfdə belə deyirlər. İntası sümüklü olanda daha ləzzətli olur. Sümük var. Sümük də ki, bir dənə qoyub da üzərinə. Qızlar buna baxın. Nə boydadır. Belə yarım kilo bunun çəkisidir. Nəsə dedim, can ətlərindən doğrayım, biraz pişirim. Sümüksüz olsa da olar, eybi yoxdur. Aşqaramızın qarasını hazırladım qızlar. Daha çəkib göstərmədim bunu da. Hamı pişirə bilir. Yəni bilməsəniz də gözəl resept verən kanallarımız var. Oradan baxıb öyrənə bilərsiniz. Belə qaranı hazırladım. Burada da aşı süzdüm, qoymuşam dəmlənməyə. Hər zamanki kimi yenə qazımın üzərini batırmışam. Görəsən idə bir xanım varmı ki, qazın üzərində yemək pişirəndə qazı batırmasın. Hər səfərində mən gərək pişirdikdən sonra qazın üzərini mütləq təmizləyim. Həmişə istər-istəməz yağ sıçrayır, su sıçrayır. Töküb dağıdıram. Biraz fiyuxa aldım qızlar. Dedim fiyuxa kompotu eləyim. Hazırladım belə. Evdə də biraz remont gedir deyən hər yer hər yerdədir. Yəni ev eşik pis gündədir. Ona görə də bir də dolu-dolu vloglarda çəkə bilmirəm. Belə hazırladım. Haradasa 8-9 dənə oldu. Baxıram ki, bu köpüklənibdir. Ağzından deyəsəm bunu buraxır. Baxdım ki, hə, doğrudan da yerə də biraz tökülübdür. Götürdüm bunu, apardım mətbəxə ki, günorta yemək yeyəndə uşaqlar içərlər. Heyətdə də burada qalıb, havalanıb daha da qıcqırmasın. Bunlar amma yaxşıdırlar. Qəşəng rəngi də gözəl çıxdı. Burada yığaram badvala, inşallah yavaş-yavaş açıb içərik. Gətirdim qızlar, doğrudan da əməlli başdı. Bu köpüklənir, elə içsək yaxşıdır bunu, heyif olmasın. Qızım məktəbə gedirdi, saçlarını daradım, saçlarını yığdım qızımın. Onu yola saldım, bugün də məktəbin axırıncı gündür, payız tətilinə buraxılırlar. Gün ortaya uşaqlara mərci qoydum pişsin, buralarda təmizlədim hamısını. Yenə su ləkələri düşüb biraz. Pişik arxadan pəncərəni bulayıb. İstər-istəməz buralarda da biraz var. Elə çirkli deyil. İstəyirdim silim. Gülləri gətirim qoyum bura. Havada tutulub. Deyəsən yenə yağış yağacaq. Saxlayım aynaları. Gidim gülləri gətirim. Həyətdə də təmir gedir deyə. Hər şey hər yerdədir. Gülləri gətirim yığım bura. Yazıqlar qalıb orada soyuqda. Soyuq vurmamış gətirim hamısını. Dedim ki, yağış yağsa da eybi yoxdur, silim aynaları. Gülləri qoyandan sonra onları götür, qoy təzdən. Bugün silməsəm də gərək sabah silim. Dedim, elə bir dəfəlik silim, eybi yoxdur yağış da yağsa. Təmiz olsun, gülləri qoyandı təmiz-təmiz qəşək görünsün. Sildim, təmizlədim qızlar. Bir vaxt bunlar modda idi. Telefonun
kənarından asırdılar. Düz yerə biz tərəflərdə heç görməmişdim satıldığında. Özüm aldım belə muncuqlar. Bunun bir dənəsi, 20 qəpik idi. Hə, bir dənəsini 20 qəpik aldım belə. Aldım bunlardan hərəsini 20 qəpiyə. Bunlardakı bir paçkası deyəsən 20 qəpik idi. Jürəngləri gedibdi. Aldım belə qızım üçün telefonun kənarından asmaq üçün asılqan düzəltdim. Burada da sevimlisi BTS qrupunun logosu belə deyim də, embleması. Bunu da arasına saldım. Sürpriz eləmişdim, sevinmişdi. Mən də zəhriyə düzəltmişdim bacım qızına, onun da telefonu var idi. O da çox sevinmişdi. Ona da 12-də nə eləmişdim? Yazı yazmamışdım. Prosto 12-də daha belə uşaqsı şeylər eləmişdim. O da qəşəng idi. Burada da bəbə qızım mərci yiyir. Gün orta bir də nədir? Pişiyi var burada da. Gülləri gətirdim. Kənarlarını biraz sildim. Burada burasında kleyi qalıb. Bu tüsü olmuşdu qızlar. Qoydum ki, bura bəlkə yenidən yaşara, düzərə. Kökü hələ sağdır. Bunu soyuq vurub biraz. Qoydum biraz yaşıydı torpağı. Dedim qurusun biraz özünün. Tutsun, hava soyuqdu. Bunları da gətirdim. Bunu da gətirdim. Bunu da qoydum. Bu da çox torpaq. Sulu idi torpağı. Qoydum ki, bu da qurusun biraz. Bunu da hələlik qoydum bura. Qıraqda. Onun için yer düzəltmişəm. Götürüb indi oraya qoyacağım. Bir də bu var. Bir qaba neçə dənə, iki dənə, daha doğrusu üç cür basırmışdım. İki cürü tutubdu, üç cür gül basırmışdım buna da. Türklərin pijama gülü dediyi güldəndi. Bunu da hələlik qoydum bura. Maşının üstlüyünü yuyuram, üstlüyü yuyulsun. Bu arada maşınımı bura gətirdik. Üstlüyü yuyulsun, üstlüyünü qoyum, maşının üzərinə də qoymaq istəyirəm. Bilmirəm, maşının üzərinə qoysam, maşına ziyan eləyərmi? Burada da biraz meyvə var. Paraşokları zadı qoymuşam belə. Bunu da qoydum. O yaşıl böyük gül üçün. O gül xoşlayır belə işıqlı yerləri. Biraz arxaya qoyanda su olur, saralır o dəqiqə. Qoydum ki, onu da gətirib bunun üzərinə qoyaram. Görək necə olur. Belə qızlar, bunu da qoydum bura. İnşallah saralmaz. Amma aynadan gün üzərinə vurur. Yəqin ki, işıqlı yerdir, saralmaz. Biraz yarpaqlarını sildim. Hələ tam yumamışam. Dedim yerləşdirim. Hava soyuqdur. Eşik bulutludur. Dedim yerləşdirim. Soyuq olmasın, soyuq olmasın. Bu da çox gözəl güldü. Elə bunun yarpaqları nəyə desəz bəs eləyir. Amma ki, gülləri, ləçəkləri qaladı. Öz rəngi olur, yarpağı rəngi olur. İndi solub hal-hazırdır üzərində yar. Bir şey pisdir ki, çiçək açanda bilinmir. Ancaq ortasının bu ortasındakı zoğudan bilinir ki, çiçək açıb. Bir dənə zoğu ağ rəngi olur. Güllər tutsunu bu rəng. Elə bil ki, belə bir şey olur. Gül açmış. Belə qoydum. Xarab olmazlar inşallah. Bunu da qoydum bura, saralıb bunu buradan götürüm. Balacadı bunu da qoydum bura. Bunda yarpaqları solub, çətir gülüdür. Dedim burada özünə gələr, yenidən yeni zoğları çıxır. Gülləri gətirdim, aynanı sildim. Yağış başladı, özü də necə başladı, əməli başdı. Belə sel gedir. Yaxşı ki də gətirmişəm qızlar, bunu dünən çəkmişdim. İnansız dünəndən bəri yağış hələ dayanmıyıb. Bir də belə selləmə gedir, iləndirərdi çox. Yəqin ki, güllər bu yağışda bayırda, həyətdə qalsaydı. Hava qaralıb, inci hazırlıqdadır. Çıxdım ki, gedim onu götürüm. Qaranlığa qalıblar, həmişə qaranlığa qalıblar. Yedini yarısı çıxır. Gedim onu götürüm, elə gəlim. Qorxur qaranlıqdan.
Biraz da tez çıxdım ki, bizim bu tərəflər bir nə qədi bilirsiniz də, yəni bilən bilir bir nə qədinin probkasını. Dedim, biraz da tez çıxın, probkaza dolar, nə qədər olmasa. Dedim, götürüm, yavaş-yavaş gətirim, gəlin. Geçək yağış da yağış istan-istan işidirəm. Yenə şükür, əvvəl bak, şey yağırdı, möhkəm yağırdı, indi biraz zəifləyib. Həl dedim, zəifləmişcən. Dedim, gətirim uşağı, deyəsən probka yoxdur, yollar açıqdır hələ ki. Amma birazdan yollarda dəhşət probka olursa, atardırsa 7-yə 5-10 dəqiqə qalmış probka başlayır. Sonra da ki, tərpənmək olmaz. Qızımı hazırlıqdan götürdük, gətirdik evə, yeməyimizi yedik, biraz da yoldaşım istirahət elədi. Çıxdıq alış-veriş üçün marketə, yenə həmçəki kimi bizə yaxın olan, eyni zamanda ən ucuz Tayga marketdir. Gəldik Tayga marketə, aylıq alış-verişimizi eləyək, biraz da belə qabları çəkdim sizlər üçün. Burada qablar çox münasib olur, qiymətləri, eyni zamanda ərzaqların da digər. Marketlərə baxanda Arazdır, Favoritdir. Nə bilim, o marketlərə baxanda bu da daha yaxşı olur qiymətlər. Daha sərfəli olur. Qızlar, baxdım bu ökətdələyən 1 manat 80 qəpik idi. Günləri gəldi ki, bu ökətdə şey 1 manat 80 qəpik. Özüm üçün də 2 dənə belə soyducunun içərisi üçün plastik qab götürdüm. Baxdım ki, bunlar İnşallah bunlardan mən də almaq istəyirəm. Organizerdi, şvanerin içərisi üçün 1 manat, 3 manat neçə qəpik idi? 50 qəpik idi, ya neçə idi? Qiyməti də münasib idi. Biraz da belə buralardan sizə çəkiliş elədim. Bu süpürcə xəkandazı gördüm, şotqulu maraqlı gəldi. Belə çay dəsmallar var idi. Biri 1 manata, materialları elə də yaxşı deyildi deyə almadım. Aldıq gəldik qızlar, aldıq. Alış-verişimizi Allah hər kəsə alım gücü versin, hər kəsin ruzisini qol eləsin inşallah. Ürəyi istəyən hər şeyi alıb yiyə bilsin, geyinə bilsin. Vəziyyət çox çətindir bu dəqiqə, bu vaxtlarda doğrudan da çatdırmaq olmur. Baxıram marketdə, əvvəllər Niveyanın dezodorantını alırdıq. 4 manat 90 qəpik idi, yəni neçə idi, indi qalxıb 6 manat. 10 qəpik olubdur. Hər şey qalxıbdır. Baxıram, nəm salfetkalar əvvəl 25 qəpik idi, indi 55 qəpik olub. Bir də dəhşətli bahalaşmalar var qızlar. Kraxmal götürdüm, mərci götürdüm, sabun götürdüm, həm paltar sabunu, həm əl üçün sabun. Belə sultan düyüsü götürdüm 2 kilo. Xoş duyuruq biz aşıb. Yağ götürdük belə. Kərəyağı, qalqası götürdü, yoldaşım uşaqlar üçün sosiska götürdü biraz. Bir dənə keçinələr üçün belə möcüzə yağı götürdüm, o da indirimdə idi. Holland indiri götürdüm, dedim uşaqlara, biraz börək hazırlayaram. İstotlarım azalmışdı, qırmızı istot götürdüm, qara istot götürdüm, qarçissa götürdüm. Sonra tort üçün əsas vacib olanlar mənim üçün qabartma vanil götürdüm. Hərəsindən 2 paçka, 2 paçka, bir 10 dənə deyəsən oldu. Sonra zubaçiska götürdüm biraz, bir dənə zubaçiska götürdüm, yağlı kağız götürdüm, pişirmə kağızı.
Qızlar maska gördük marketdə. Yoldaşıma dedim, baxdıq ki 10 dənəsi 2 manatdır. Bir alaq evə qoyaq. İstərsiniz evdə bir adam girib olanda gərək təhsil edin. Digərlərini də keçirməsin. Aldıq qoyduq evə. Çox şükür hələ ki korona yoxdur. İnşallah da olmaz. Burada maskalı günlərimizə qayıtmalıq. Tez çay gedirdim qızlar. Ətirl edin. Çox şükür ətirl çayı. ABD'nin həm ağlar, həm rəngsizlər üçün olan karaşokumu götürdüm. Bir dənə bizim tarlanın mayonezini götürdüm. Üzərində final qarğı dalısı hədiyə idi. Toyuq budu götürdük. Xiyar turşusu götürdüm. Xiyar tuzu, salif kağıdı. Demək olar ki, lazımından hər şeyi aldı. Bir dənə baxıram ki, tomat yadımdan çıxıb almamışam. Neçə vaxt tomat qutarmışdı. Onu da birinci Spisokun laf başına yazmışam. Tomat. İntası açıb orada Spisoka heç baxmadım. Tomatımız yaddan çıxıb. Bir dənə belə şüşələri silmək üçün Merinin şüşəsilərini götürdüm. Üzümə kraska götürdüm. Layıq qalır 7 nömrə. Məndə saçım qaradır deyə elə də yəni açıq rənglər vermir. Təbii rənglər olur. 6.2 işlədirdim. 6.1, 6.3. Bu səfərdə 7 götürdüm. Hər səfərində 1 nömrə götürürəm. Fərq eləndirmənim üçün dediyim kimi saçlarım qaradır deyə bu qədər də fərq eləmir. Bir tuncaq belə dəyişir. Uşaqlar üçün konfet götürdük. Qızım elə şokolad istəyir. Atıştırmalıq verilmir. Evdə bir şeylər yoxdur. Onun üçün belə peçenyəli şokolad götürdüm. Biraz albeni götürdüm. Özüm üçün biraz belə yoldaşımı dedim ki, üçün götürdü. Bu çay içmək üçün ən yaxşı konfetimiz İran konfeti. Adını bilmirəm. İnanın uzun çaydır bu konfetdən istifadə edirik. Adını bilmirəm bu konfetin adı nədir. Bu karamelli konfetdən götürdüm. Belə lavaş götürdüm. Dönər lavaşı. Heç bunun qiymətini də bilmədim. Yəni uşaqlara şaurma yeriyərəm. Şaurma pişirmirəm. Xoşlayırlar. Yumurta götürdüm. 16 qəpik, 17 qəpik idi daha doğrusu. Onun da dənəsi. Belə qızlar, bizim aylıq alışverişimiz bu qədər oldu. Allah hər kəsi alma gücü yetirsin. Dediyim kimi, heç kəsin gözünü, heç kəsin qazanında qoymasın. Allah hər kəsin rüzisini bol eləsin, cibini dolu eləsin inşallah. Heç vaxt nə eləyim, necə eləyim deməyəsiz. Allah uşaqlarımızın önündə bizi heç vaxt başı aşağı, yüzü qara eləməsin, necə deyərlər. Belə qızlar, axır vaxtlarda bu zeytuna meyil salmışam. Elə çox yemirəm bir-bir ürəyim bulananda, nəsə yağlı bir şeylər yiyəndə. Belə götürüb yiyirəm. Bu pendiri də götürdüm, dedi, əriyən pendirdəndir, həm də indirimdədir, dedi. Belə qəşək bir dənə yekə pendir də götürdüm ki, uşaqlara poğaça pişirirəm. Qızlar ərzaqları yerləşdirəndə baxdım çaydan da gecədir, saat üçü haradasa 10-dur, 11-ə işləyib. Baxdım çaydan da qaralıb 6. Keçən səfər mən evdə olmayanda üzərində qoyublar qazın. Əriyib belə qapağının tutulan yeri ərimişdi. Gəldim ki çaydan bütün yanıbdı. Sürtdüm, təmizlədim, nə isə. Altının emalı da biraz saralıb qızlar. Bu üzərindəki qaralar düzdü. Qaz qaraldıqdı, sürtdüm, belə oldu. Amma dediyim kimi, üzərində qoyublar, çaydanın özü emalı xarab olmuşdu, yanmışdı. Elə tam təmizlənmədi, elə bu şəkildə təmizləndi. Sizə təmizlik vasitələrimi göstərim. Yəqin ki, məni kimi təmizlikdə belə səviyyə atlamış xanımlar çoxdur. Görürəm bir çox bacıların vloglarında da. Məni kimi düzüklər belə yan-yana xoşlayıram da bunların qoxusunu sevirəm. Mən xoşlayıram evdən xloru isi gəlsin, qəşək cifi isi gəlsin, təmizlik isi gəlsin. Uşaqlar da girir belə burunlarını tutub çıxırlar mətbəxə, hamam otağına ya girirlər oralara. Burunlarını tutub çıxırlar ki, bu nə eylənir? O ki, qala mənə ləzzət eləyir də bunların isi. Arxada da qara salafanda əlcəklərim var. Sonra orada diş pastaları zat belə yığdığım şey vardı. Bunları da qızlar atdım bütün, bütün təmizliyim, yerləşdirim qoyduğum içərisinə. Əsas bunları onun üçün aldım ki, pomidor qıyar olanda, meyvə tərəz olanda xalimitə yerləşdirə bilmirəm. Darlıq olur,
sıxlı olur. Mənim xaladeniklərim də balacadır. Böyük xaladeniklərdən deyil, kiçikdir. Aldım ki, bunlar qəşək hündürdür boyları. Qoyaram, çox yer tutarlar. Nəsə bir qaba qoyuruq, boyu alçaq olur. Bütün yeri kaplayır, belə deyində bütün yeri əhatə eləyir. Üst tərəfləri boş qalır. Bir-bir gətirdim, bunları da yerləşdirdim qızlar. Dedim, yerləşdirməni də sizinlə çəkim, paylaşım. Dediyim kimi evdə burası təmir gedir. Qapılar bizim qapılarımız, köhnə qapılardan idi. Qapıları da dəyişdiririk. Evdə yoldaşım işləyir. Onların səsi var, dreylin səsi var. Ona görə çəkiliş biraz çox səsli, küylü oldu. Çalışdım, biraz səsləri qısım, alçaq eləyim. Ona nə qədər olmasa arxadan səsləri düşür. Onların da kusuruna baxmayın. Ev fəaliyyəti də hamı da belədir. Duvara yaptırıyorum.
Şurada var ha. İşte var mı? Hələlik gözəl bacılarım, məndən bu qədər. İnşallah sevərək, bəyənərək izlədiniz. Bəyəndinizsə videonu like etməyi unutmayın. Abunə deyilsinizsə abunə olaraq bacıya dəstək ola bilərsiniz. Bu kanalın inkişaf etməsi üçün çox önəmlidir. İzlədiyiniz üçün təşəkkürlər. Öpürəm hər birinizi. Sağ olun, sağlıqla qalın. Allaha əmanət olun.